Azərbaycan hakimiyyətinin bu Fransa ilə bağlı apardığı intriqaları davam etmək siyasəti həqiqətən də çox ciddi bir səhvdir. Azərbaycan üçün çox ciddi problemlər yarada bilər. Əlbəttə ki, biz zaman-zaman bu barədə danışmışıq. Fransa rəhbərliyinin də Azərbaycanla bağlı ədalətsiz mövqeyi, açıqlamaları, bəyanatları olub. Xüsusilə də biz Qarabağın üzərində tam suverenliyimizi təmin edənə qədər Fransanın tərəfindən belə ədalətsiz açıqlamalar, müsahibələr, bəyanatlar olub. Amma bu da faktdır ki, həmin dövrdə tək Fransa deyildi ki, məsələn, biz keçmişlə yaşasaq, onda 30 il ərzində Ermənistanı silahlandırmış Rusiya ilə bəs necə biz müttəfiq ola bilirik? Bizə Xocalını, 20 yanvarı yaşatmış, Ermənistana İskəndər raketləri belə vermiş, o təyyarələri vermiş, ümumiyyətlə bütün Ermənistan ordusunun silahlarını 2-ci Qarabağ savaşına qədər vermiş ya da bağışlamış, satmış. Rusiya ilə biz necə olur ki, bəs o səhifəni qapada bilirik, amma Fransa ilə olan narazılığı oturub danışa bilmirik. Düzgün deyil bu. Yaxud 2-ci Qarabağ savaşından sonra Ermənistan indi yenidən ordusunu dirçəltməyə çalışır. Çünki o zaman həqiqətən də böyük itkilər verir. Silah almağa başlayırlar. Bizim qədər yox, onların büdcəsi heç bizim 4-də 1-imiz qədərdir. 3-də 1-imiz, 4-də 1-imiz qədər. Amma öz çaplarında ordularını silahlandırmaq istəyirlər və həm də Rusiyadan bəzi silah növlərini yan keçməklə. Amma hətta 2-ci Qarabağ savaşından sonra belə Ermənistanın Rusiyadan və Hindistandan aldığı silahlar Fransadan aldığı silahlardan 10 dəfə artıqdır. Necə olur ki, biz Rusiyanın Ermənistana hətta bu savaş məqamında belə silah satmasına göz yumuruq, onu adi bir şey kimi sayırıq. O heç Azərbaycan rəhbərliyinin Rusiya ilə münasibətlərinə kölgə salmır. Hindistan, hansı ki Fransadan 10 dəfə artıq silahlar satır Ermənistana, onu biz söz eləmirik. Demirəm, söz eləyək, əslində düzdür. Çünki biz də çoxlarından silah alırıq. Bunu artıq belə qəbul etmək lazımdır ki, pulun var, silah alacaqsa artıq. O ölkə olmasın, başqa ölkə olsun. Amma, yaxşı, biz indi soruşsan, Azərbaycan hökuməti deyəcək ki, Rusiya böyük dövlətdir, biz ona görə görməməzliyə vururuq, onu üstündən keçiririk. Hindistan böyük dövlətdir, biz onunla ticarətimizi inkişaf elətdirir, yer gəlmişən indi hazırlaşırlar ki, neftin əhəmiyyətli bir hissəsini Hindistana satsınlar. Ümumiyyətlə, Hindistanla əlaqələri genişləndirmək istəyirlər. Yaxşı, bəs Fransa balaca dövlətdir. Onların önəmi var. Fransanın da önəmi var. Fransa Avropa Birliyinin iki böyük dövlətindən biridir. BMT Təhlükəsizlik Şurasının daimi üzvüdür. Fransa hərbi sənaye istehsalı baxımından yalnız ABŞ-dan geri qalır. Rusiyanın bu başı qarışandan sonra bu savaşa və o silahı hörmətdən düşəndən sonra artıq Fransa dünyada ABŞ-dan sonra ikinci ən çox silah satan ölkədir. İndi deməli, biz Fransanı qova-qova nə eləmək istəyirik? Aydın deyilmi ki, biz Fransa ilə oturub danışmaq, kompromis tapmaq əvəzinə, güya ki, Fransanı dağıdacaq, oradakı koloniyaları, müstəmləkələrə azadlıq biz verəcəyik, onlara pul verəcəyik, adalar üçün fond yaradacaq, tələbələrə pul verəcəyik, partiyaları Bakıda ağırlayıb, onlara xərç çəkəcəyik, troll komandası yaradıb, oradakı separatizmi dəstəkləyəcəyik və bunun hamısı Fransa elitasında anti-Azərbaycan ovqatını gücləndirəcək. Əgər dünənə qədər Ermənistana bir yardım edirdilərsə, indi 5 eləyəcəklər. Azərbaycanın milli maraqlarına uyğundur mu bu? Sən necə olur ki, Hindistanla, Rusiyayla, başqa deməli Ermənistana dostluq edənlərlə, diplomatiya ilə işləyirsən, ancaq bir dənə seçmişsən bunların arasından Fransa ilə deməli ayağa qoymuşsan ki, yox, biz Parisi növbəti dəfə məsələli şahdan sonra dağıdacaq. Bu düzgün siyasət deyil. Və Azərbaycan üçün əlavə problemlər yaradır. Mən bunu zaman-zaman deyirəm, yer gəlmişəm. Xalq cəbhəsinin yeni proqramına da biz bunu yazmışıq. Xarici siyasətin məqsədi ölkəyə dostlar qazandırmaq və düşmən olduğu, rəqabətdə olduğu ölkənin ətrafında isə birliklər yaranmasına mane olmaq olmalıdır. Amma biz nə edirik? Biz Fransa-Ermənistan ittifaqını daha da möhkəmləndiririk. Daha da möhkəmləndiririk, deməli, əgər İndi artıq Sezarlar da verməyə başlayıblar Ermənistana. Bizim deməli bu işlərimiz davam elədikcə, biz o yeni Kaloniyanı, Korsikanı, başqalarını dəstəklədikcə, ola bilsin ki, Fransa başqa silahlar da Ermənistana satmağa başlayacaq. Görürsünüz? Demək, ona görə birincisi bu Azərbaycanın milli maraqları baxımından təhlükəli siyasətdir. Bilirsiniz, bizim çoxumuz gülüb keçirik.
Biz əlbəttə başa düşürük ki, Azərbaycanın resursu çatmaz, imkanı çatmaz ki, Fransanın ərazi bütövlüyünə ciddi şəkildə xələl gətirsin. Hə, oradakı hansısa separatçı hərəkatları, müstəqillik tərəfdarlarını dəstəkləmək Azərbaycanlılara müəyyən bir yardım eləyə bilər. Amma bu həlledici ola bilməz. Dediyim ki, Fransa böyük bir dövlətdir və xüsusilə də o sakit okeandakı o ada dövlət, adalar, o ərazilər, onlar çox stratejidir. Və yer gəlmişəm, bu, mən şübhələnirəm ki, burada Çinin də maraqları var. Əslində, Azərbaycan hakimiyyəti ola bilsin ki, Çinin maraqlarına görə o adalar mövzusunu aktuallaşdırır. Çünki o adaların ən çox da önəmi hərbi strateji baxımındandır ki, o adalar sakit okeanda NATO üçün, Fransa üçün, həlledici məqamda ABŞ üçün əlavə bir hərbi potensial yaradır. Onlar çox strateji yerlərdədirlər. Başqa onların xüsusi bir önəmi yoxdur. Deməli, onsuz da yəni Azərbaycanın dəstəklədiyi o hərəkatlar o adaları Fransadan qopara bilməz. Amma nə olar? Bizim Fransa ilə münasibətlərimiz daha da gərginləşər və Fransa nə edəcək? Bizim qonşumuz deyil ki, bizə hansısa başqa bir formada müdaxilə etsin. Bizi ilə düşmən olan ölkələri gücləndirəcək. Bugün üçün ortada bir Ermənistan var. Hələlik aramızda sülh sazişi yoxdur. Və Ermənistanı gücləndirəcək. Və Avropa ölkələrini bizə qarşı qoya bilər. Bax, bunu Azərbaycan hakimiyyəti başa düşmür ki, istənilən Avropa ölkəsi üçün Fransa bizdən daha önəmli müttəfiqdir. Əgər Fransa, Almanya başda olmaqla bütün digər Avropa liderlərinin qarşısında artıq ciddi şəkildə onları Azərbaycana qarşı qoymaq siyasətinə keçsə, hələlik bunu eləmirlər. O zaman biz bütün Avropadan təcrüb oluna bilərik. Və ola bilsin ki, Azərbaycan hökumət də bunu istəyir öz aləmində ki, onsuz da biz mərkəzi asiyalaşmaq istəyirik, qoy elə bütün Avropa bizə qarşı olsun. Amma bu ölkənin milli maraqlarına ziddir. Və nəhayət, burada bir ədalət söhbəti var. Azərbaycan vətəndaşlarına münasibət söhbəti var. Bu, gülüb keçiləcək məsələ deyil. Biz, əlbəttə ki, mən bu barədə yazı yazmışdım. Məsələn, Korsikanın, bu Fransanın ərazisi sayılır. Aralıq dənizində Fransa sahillərinə yaxın bir adadır. Biz hamımız onu daha çox Azərbaycanlılar Napolyonun vətəni kimi tanıyırlar. Deməli, o Korsikanın ayrıca ümumi daxili məhsulu 25.500 avrodur ildə. Təkcə özlərinin. Mən indi, onlar Fransa ərazisi sayılırlar, ona görə də o minimum haqqı da, orta aylıq əmək haqqı və s. bütün göstəricilər Fransa qanunvericiliyinə gedirlər. Amma ancaq adanın özündə adam başına düşən ümumi daxili məhsul 25.500 avrodur. Azərbaycanın nə qədərdir? Bu qədər var dövlətlə, deməli, bizim illik adam başına düşən gəlirimiz, deməli, ümumi daxili məhsulumuz gəlir də yox, 7600 dollar, təqribən 4 dəfə az. İndi deməli, Azərbaycan, güya indi bu Korsikalı gənclərə kömək edəcək, onların təhsil haqqını ödəyəcək. Yaxşı, Azərbaycan xalqı şokdadır ki, 8600 nəfər Azərbaycanlı gənc tələbə təhsil haqqını ödəyə bilmədiyinə görə universitetlərdən qovulub. 8600. Deməli, sənin bu 8600 nəfər ailənin fəryadına yazığın gəlmir, ürəyin ağrımır. Bu 8600 nəfərin təhsil borcunu silmirsən ki, bu qədər var dövlətlə. Bu gənclər oxusunlar. Bunlar sevinə-sevinə universitetə yer qazanmışdılar. Pul dərdindən təhsilsiz qalmasınlar. Sən o pulu ödəmirsən Azərbaycanlı tələbələrə. Amma öz aləmində Korsikalı və digər adalardan olan Fransa vətəndaşlarının təhsil haqqını ödəyəcəksən. Belə ədalətsizliyi mi olar? Azərbaycan xalqına qarşı bu qədər qəddar saymacana münasibət mi olar? Deməli, çox maraqlıdır. Sən deməli, adaların müdafiə üçün fond yaradırsan. Demək, Birləşməyən Dövlətlər Hərəkatı üçün fond yaradırsan. Demək, COVID-lə bağlı 80 ölkəyə yardım edirsən. 30 ölkəyə humanitar yardım edirsən. İndi iqlim dəyişikliyi ilə bağlı fond yaradırsan. Avropa oyunlarına 7-8 milyard xərcləyirsən. Gələn il MDB oyunları olacaq, filan qədər xərcləyəcəksən. İslam oyunlarına pul xərcləyirsən. Formula 1-ə pul xərcləyirsən. Bəs hardan gedir bu pullar? Öz pullarını xərcləyirlərmi, əziz həmvətənlər? Xeyr. Öz pulları arta-arta gedir, çəklənir. Baxın, ancaq son aylarda baxıb görün ki, deməli, nə qədər bunların varidatı aşkarlanır. İndi əvvəl Londonda İlham Əliyevin özünün ailəsinə məxsus olan mülklər aşkarlanmışdı. Sonra ətrafı başlandı. Mühafizəsinin rəhbəri Bəylər Əyubovun, onunla birlikdə deməli bu dərman işlərinə baxan Cavanşir Feyziyevin əmlakı, əmsi qızının
deməli Cəlal Əliyevin qızının əmlakı aşkarlandı. Hal-hazırda o əliqaflardan biri Anar Məmmədovun, Ziya Məmmədovun oğlunun restoranlar şəbəkəsi aşkarlanıb. Yəni bunların öz varidatları azalmır. Bunlar öz büdcələrindən kəsmirlər. Bəs onda bu adalara yardım fondu, bu fransız vətəndaşı olan o ada sakinlərinin təhsil xərcləri hardan gedir? Əlillərin kəsilən müavinətindən gedir. Veteranlara cəmi 80 manat verilib o pulun qənaət edilməsindən toplanılır. Pensiya yaşının artırılmasından toplanılır. Baxın, qadınların pensiya yaşını artıq 64-ə qaldırdılar və bir ilə 65-də eləmək fikirləri var qalacaqlarsa. Deməli, pensiya hətta yaşına çatandan sonra əhalinin xeyir hissəsini pensiyadan məhrum ediblər. Adın qoyublar qocalıq müavinəti, ölmə dirilmə. Az miqdarda qocalıq müavinəti verirlər. Deməli, sən uşaq pulu vermirsən, pulu kəsirsən Azərbaycanlı uşaqlardan, yaşlı əhalidən pulu kəsirsən, xəstələrdən pulu kəsirsən. Baxın, artıq hepatitin də müalicəsini o kasıb Gürcüstan özlərinə götürür. Xərçəng xəstələrini dövlət özlərinə götürür. Azərbaycanda isə, deməli, xərçəng xəstələri də insanların öz öhdəsindədir. Azərbaycanın tibbi sığortası da yarım çıxdı. Azərbaycanda təhsil xərcləri də xalqın boynundadır. Uşaq pulu da vermirsən, bütün təbəqələrdən pulu kəsirsən və böyük-böyük iddialarla indi Fransanı dağıdacağıq biz. Nə edəcəyik? Oradakı separatçı partiyaların nümayəndələrinin demək təhsil xərcini Azərbaycan özlərinə götürüb. Niyə görə? Pul artıq düşüb. Deməli, Azərbaycanlı uşağa pul vermə, əlinin müavinətini kəs, iş yeri açma, ölkənin bütün iqtisadiyyatını özünə tabe elə və sonra da dediyim kimi dünyada bədxərclik elə, öz xalqına gələndə isə o 10 qəpik də qənimət bilginə. Baxın, indi deməli, benzini, dizel yanacağının, metroda, nəqliyyatda gediş-gəliş haqlarının artırılmasının ardınca internetin də qiymətini kəskin şəkildə artırırlar. Unun qiymətini kəskin şəkildə artırırlar. Bu qədər hər yerdən kəsirlər, özlərinin demək, korrupsiya büdcələrinə yönəldirlər və bir də o qeyri-adekvat siyasi ambisiyaları ilə güya dünyada bunlar deməli böyük dövlət olublar, böyük bir rejim olublar, öz qurallarını, öz qaydalarını qoyurlar, böyük dövlətlərlə bəhs edirlər. Bu, Azərbaycan xalqına vurulan zərbədir, Azərbaycanın milli maraqlarına vurulan zərbədir, Azərbaycan xalqını saymamaqdır, Azərbaycan xalqının acısına şərik olmamaqdır, Azərbaycan xalqı ilə eyni cür düşünə bilməməkdir. Ona görə də hesab edirəm ki, Azərbaycan xalqı tərəfindən də bu absurd siyasətə, bu səhv siyasətə kəskin etiraz olmalıdır.